Salam, mən sizinlə bir sualın izahını paylaşacağım. Deməli, heksaploid nədir? 6N. Homozigot organizm. Organizm əgər homozigot deyirsə, deməli biz bunu XX olaraq götürməliyik. Xromosom dəstiyi, aha, deməli bizə deyir 6N bərabərdir. Görək nəyə bərabərdir? Translyasiya zamanı. Translyasiya nədir? Amin turşuların bir-biri ilə birləşməsi. Amin turşular bir-biri ilə birləşən zaman translyasiya zamanı 64 mol su ayrılır. Deməli, 64 mol su ayrılmışdırsa, demək ki, bu 64 moldan bir vahid çox bərabərdir. 65 dənə amin turşu olacaq. 65 dənə amin turşu. Çünki translyasiya zamanı amin turşular bir-biri ilə birləşir. Deyir ki, 64 mol su ayrılan genin triplet sayına bərabərdir. İndi burada deməli biz deyirik 64 mol su ayrılmışdır. Demək 65 amin turşu var. Demək ki, burada 65 dənə də kodlaşdıran triplet var. Üstəcə biz əgər bax görürsüz gen deyirsə və yaxud da zülalı kodlaşdıran gen sahəsi demir. Sadəcə genindəki triplet sayını deyirsə, onda üzərinə bir dənə də mütləq şəkildə stop kodunu cəlməliyik. Bərabər olacaq. Cavab 66-ya. Bu orqanizmin xromosom müxtərifini tapın. İndi biz burada 66 nəyi tapdıq? Heksaploid xromosom dəstini. Yəni 6N bərabərdir 66. Bizdən nəyi soruşur? Xromosom müxtərifi. Xromosom müxtərifliyini bir qayda olaraq deyirik. Əgər orqanizm homozigotdursa, xromozom müxtəlifliyi bərabərdir haploid xromozom yığımına. Əgər orqanizm heterozigotdursa, xromozom müxtəlifliyi bərabərdir haploid üstəcəlbi. Niyə? Çünki burada Y cins xromozom, X cins xromozomdan fərqlənir. Yəni o fərqliliyi biz burada üstəcəl bir olaraq göstəririk. Orqanizmindən başda bizə homozigot olduğunu vurgulamışdı deyə elə deyirik ki, bərabər olacaq N-ə. Buradan da 6N bərabərdir 66-dırsa, deməli N də bərabər olacaq 11-ə. İzah bu qədər. Növbəti izahlarda görüşənə qədər uğurlar.